Ziyafət, mənim iki evladım var. İdi daha doğrusu. Bir oğlum, bir kızım. Mənim kızım yeganən bir qorxusu, ən çox qorxduğu şey maşın idi. Maşın qəzasından da bu dünyanı dəyişdi. Kızımın qatili Hüseynli Ziyad Arif oğludur. Mən istəyirəm ki, o tapılsın, kızımın qanı yerdə qalmasın, o da öz cəzasına çatsın. Bəlkə onda mən bir rahat nəfəs ala bilərəm. Kızım 1982-ci ildə anadan olub, 2011-ci ildə öz bizim ailəmizin razılığıyla ailə həyatı qurdu. Onun iki övladı dünyaya gəldi, bir qızı, bir oğlu. Mənim kızım 20 fevralda kızın ad günü keçirmək üçün bizə gəldilər. 25 fevralda da səhər tezdən durdu, həmişəki kimi yeməyini yedi, yola saldım. Mən oturdum, namazımı qıldım. Namazımı qıldıqdan da həmişə adətim ki, çöldən belə baxırdım. Baxanda gördüm, məni qara belə bastı. Sonra bir də gördüm ki, qapı döyüldü. Baxdım, polis işçidir. Dedi, bibi, qorxma, qızının ayağından maşın vurubdu. Son dəfə üzünü görə bilmədim. Nə onu torpağa qoya bildim, heç nə. Elə bir ki, dəli kimi gəzirdim. İndinin özündə də mən ancaq onun şəkillərindən danışıram. Onun şəkillərinə baxıb nəfəs alıram. Mən balamın düzü görə bilmədim. Çünki məni aldatdılar. Dedilər ki, onun əyağından vurubdu. Bir də onu gördüm ki, balamın 12-də cənazəsini gətirirlər. İndi də 3 ildir ki, 3 ildən də çoxdur. Mənim hər gün, hər demək olar, tez-tez qızım yuxuma girir. Mənə deyir ki, amam, mənim heç bir taxsam yox idi. Deyilənə görə vuran adam Hüseynli Ziyad Arif oğlu. Bu hadisə olandan sonra sürücü mənim qızıma heç bir köməklik göstərmədən maşını sürüb qaçıb gedir. İstanbula deyilənə görə oradadır. Qızımın yoldaşı kürəkəm dedi ki, mən məsləhət bilirəm ki, qoy mənim uşaqlarımın qayınlığını verin, bibisi baxsın onlara. Qızı eşirib ki, anası belə olur. Keçib öz evlərində otağına, başlayıb anasının paltarını iyiliyib ağlamağa. Oğlu isə dedi ki, nənə, mən elə bilirdim ki, mənim anam kamerayla bizə baxır həmişə. Dedim, bana, ana mələk olub, uçub göylərdədir. Bax, nə bir günahı var idi ki, mənim balam cavan yaşında rəhmətə getdi. İki körpə balası anasız qaldı, yetim qaldılar. İstanbulda indi bibi baxır onlara. Mən dünyamı dəyişəndə istəyirəm, arxeyn olun. Bu şarfara, bu mənim qızımın şarfıdır. Hətta qızı məni görəndə dedi ki, nənə, sən mənim anamın şarfını taxıbsan. Dedim, hə qızım, mənə elə gəl ki, mən bunu yumuram da ki. On iyi gelir, ben eli gelmiş hafın üstüne. Hüseynova yegane Asif kızı. Fevral ayının 25-i, 2020-ci ildə səhər saat 06:35 radələrində yaşadığı binanın blokundan çıxıb üzü dayanacağa yol alır.
Məmmədov Elnur Asifoğlu, mərhum qardaşıyam. Deməli, fevral ayının 25-i səhər saat 6:35 radələrində evdən çıxır. Bizdə olan rəsmi məlumata görə dənəzağa yaxınlaşır. Qarşı tərəfə astronomiya dənəzağa keçmək istərkən maşın onu piyada keçidində vurur. Vurur və hadisə yerindən qaçır. Bazım piyada gəzə-gəzə gəlir bura. Bura çatanda, burada da qəssab dükkanıdır. Onların dediyi məlumata görə ondan qabaqda iki nəfər qız olur, qadın olur. Deyirlər ki, qızlar, gözlüyün bir dəqiqə, birdən heyvan sizi hürküdər də, qorxarsınız. Qoy, tez düşür də, sonra keçin. Elə bir 5 dəqiqə deyir, çəkmir. Heyvan düşürdü, onlar keçdi, danıca da bacın getdi. Biz orada deyir, yəni yola baxmırdıq. Ondan sonra eşitdik ki, möhkəm güppultu gəldi. Vaxt keçdi deyə bunlar solub, amma tam aydın piyada keçidi zebra görsənir. Gəlir burada, gözləyir ki, hava alatoron olur da fevral ayda. Gözdür ki, birdən maşın gələr. Elə burada gözləmə anında maşın onu vurur. Yəni heç yolun ortasına da olmur. Burada gözləmə anında maşın onu vurur. Ondan sonra da maşın gedir bir xeyli qaraldı dedilər, saxlayır. Düşür gəlir bir nəfər cavan oğlan baxır. Görür ki, vurub, deyir mən nə inadım, kiməsə zəng eləyir. Oradan buna deyirlər. Yəni necə oturur, qaçır maşın, oturur, çıxır gedir. Yeganənin cansız bədəni piyada keçidindən təxminən bir 50-100 metr məsafə aralıya bax bura gəlib düşür. Bura qan izləri. Burada deməli qan izləri buradaydı. Mənim də hadisə yerinə çəkilən şəklə baxanda başı bu tərəfə, ayağı o tərəfə. Belə deyək, bu vəziyyətdə düşmüşdü bura. Ölümün də səbəbi izah olunur ki, beyninin dağılması. Ancaq zədə də boynun arxasındaydı.